Siz osuz. Başa düşmə. Məni aldadıb soyan fırıldaqçı. Başı nə fırıldaqçı? Qız, siz məni kimi nəsə səhv salmısınız? Xeyr, mən tanıdım. Gördüm, tanıdım. Hanı mənim qızıllar. Estağfurullah, işə düşmədi. Ay qız, nə qızıl, nə filan. Mən binəy qədimdən qızıldan zəhləm gedir. Mən o zəncir taxan kişiləri görəndə üzümü o yana söyləyirəm. Zəncir yox, üzük sirqa. Aldatıb məni aldın hamısını. Bir dəqiqə, Diyanım, bir dəqiqə. Siz kimsiniz axı? Siz mənə yaxşı tanıyırsınız, hə? Diyan. Birdən şəhərdə təxribat törətmək üçün qalan mənfur qonşuların şpiyonu olarsan, ha? Mən nə şpiyon, mən turist. Yaxşı, eyləş, qışqırma. Zamağa baxır, turist. Gəldim, Qobustanda. Soydun məni, aldatdın. Xanı mənim qızıllar. Allah-u Əkbər, ay qız, nə Qobustan? Mən baxdım, var Qobustana gedim. Qəribə kişilər var. Barları, restoranları, kazinoları qoyub, gül kimi cüvanəzəni aparıblar çöldü bir yabına. Qobustana. Qalan bazım, bir dəqiqə. Mən ziyalı. Başa düşürsən, ziyalı. No. Bəli. Səhər mən işdən çıxanda arvat deyir, ged gətir. Mən də gedirəm, gedməyinə, amma heç nə getirəmirəm. Əli boş qayıram. Buyur. Maşallah, əli dolu qayıtmısan ki. Yenə hansı arxiviz çanlarını acı qoymusan? Özümüzün acından ölməyimiz bəs deyil. İndi də siçan siçoğla qəst edirsən, hə? Digərim nə zirzi bildi yığıb gətirmişsən? Yaxşı, kitaba zirzimi deməzlər. Arxivdən tapmışam, tezə sənətlərdir. Özü də əski əlifasından yazılım. Nə əlif qoyuram? Əski. Adı, əskini arxivdə nə şaqdarırsan? Deyil bizim əyin başımıza da, əski üsküdür də, köhnə-köhnədür də. Cəmat, bunu ilə, pol silirəyə pol. Yenə başladım badan. Yox, ay bu günlə söz söyləyib qutarınam. Yüreğimi buz kimi elə. Esin amma gəlmir. İğnəsi ilişmiş, dol
qayqıraşı plastinkalar kimi bır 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 bır. Bir sözün dəqiq edilmiyor o balam. Yorulub, usanmaq da bilmirsən. Qorxma, say bu günlər balın o bir yüzünə qulaq asacaqsan. Nə yazılıb balın o bir sözündə? Nə yazılır? Nə yazılacaq? Usanmaq! Ya sən bu günlər pul qazanmağın yolunu tapırsan, ya da boşalırıq, vəssalam. Alan bazın. İndi başa düşdüm mən kimə? No. Bir gün alim oluram, bir gün hambal. Bir gün bəy oluram, bir gün də polis. Hə, hə, həbər verdi polisa. Bağışı, xanım qız, sən axı bu şəhərdə nə gəzirsən, neylə məşğulsan, hə? Diyan, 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 diyan. Bəlkə bu şəhərdə kişiləri toğlayıb pul qoparan qadınlardandır, hə? Qoy bir bunu qorxudum. Mən yenə turist. Gəldim gizməyə. Bura çox gözəl. Heç dəxli var, elə deyir turist, turist. Sizi gördüm, tanıdım. Sonra da polisə xəbər verin, hə? Hə, öz qızıları istəyirəm. Mən azından 4-5 dəfə polis olmuşam. Amma heç vaxt qadınların sözünə gedməmişəm. Bəli, mənim polisim məni qoruyur. Ay, gəlib gedənləri yox. Bazıoğlu kağız qələm tələb edir. Niyə? Prokurora ərizə yazmaq istəyir. Necə? Deyir, məni burada saxlamağa əlinizdə əsas yoxdur. Nə? Qələt edir, əsas taparıq. Вы извините, пожалуйста, у нас секретный служебный разговор. Продолжайте, пожалуйста. Воду хотите? Бәлкә, чай бирик? Нет, нет, спасибо. Кеч отойду. Расскажите, пожалуйста, подробнее, что случилось. Вы понимаете, не надо волноваться. Жизнь такая штука, что вот это... О, Хамиша, что вы, почему, что случилось? Вы расскажите, только не надо спешить. Мы приехали спешить, в покой из Воронежа. Воронежда бы я хиял, он чума, на шал дышмет. Что? Ничего, ничего, это у нас служебный секретный разговор. Продолжайте, пожалуйста, продолжайте. Не понимаю. Сегодня утром я ждала свою группу и сидела внизу в холле в гостинице напротив сувенирного киоска. А зонтик свой японский я положила рядом в свободное кресло. Да. Я вис от Макс Тельмич. Что? Это ничего. Это у нас опять служебный секретный разговор. Да. Продолжайте, вы продолжайте, пожалуйста. Не волнуйтесь, продолжайте. Я вас слушаю. Значит, вы зонтик положили рядом. Да. А да, напротив сидел такой молоденький, симпатичненький парень. Ага. Ягин пширимиш бунай. Ничего, просто сэр ахын телевизизм, сэр бурдан атаджиям байра. Это у нас опять служебный секретный разговор. Сенин эвде гадин вар? Вар, Незебеем. Хэлэ үштэрик, кайнанам да вар. Ягин сэн о гызылары саттын. Доллары верин, о, гай, на, на, на. На, на, ма, на. Йох, бир ярпыз, ма, на. Кайнана. Эвэла, о кайнана, мэм кайнанам дөвлди. О, бэдбак Сэлмин кайнанасы. О. Ха. Ортада доллар мэсэлсі олмышды. Ама мэм бир намусды, полис кими, эсил, цинаэткар ахтартамыш. О. Бэли. Gələn yoxdur. Saat 11-dən buradayım. Heç kim yoxdur. Ha? Sən dəqiq bilirsən ki, Səlim mağazanı satıb? Əlbəttə. Mənə inanmırsan, ha? İnciyərəm səndən. Yaxşı, yaxşı. İncimək vaxtı deyil. Deməli, Səlim... Mağazanı sattı. Sattı yox. Sattırdılar. Arvad, böyük qüvvədir. Aaa, özü də Səlimin arvadı. Böyük qüvvədir. 25,
At gücündə. Yaxşı qutar. Əməliyyata başlayırıq. Bizim neyimizə lazımdır, kimin arvadı neçə at qüvvəsindədir. Deməli belə. Əməliyyatı şərti olaraq belə adlandırıram. Qaynana əməliyyatı. Qaynana əməliyyatı. Sən gizlənirsən qəbirlərin arasında. Bəli. Bilirəm. Fatihəni verməyi də unutma, Fatihəyə ver. Mən ateistəm. Ateistsən? Bəli. O da, Allahsız olsan da gəlib Fatihəni bilməlisən. Adət ənəniyə görə. Gözləyirsən orada. Elə ki, pulu qoydular 13-cü qəbrin altına. Hərflər gedən kimi pulu götürüb aradan çıxırsan. Dedim, mənlə də daimi Latçiyə ilə əlaqə saxmışsan. Başıma qatma söhbətə, mən tələsir. Qızıları ver. Qızıları ver. Məni taxta, saxta fırdın, yadında? Ne elədin? Saxta fırdın, yadında? Bağışlayın xanım qız, elə söz demirəm, mən heç vaxt saxtakarlıq eləməmişəm. Mən bəy nəslindənəm, mənə belə şeylər yaraşmaz. Heç bilirsən adım nədir? Nədir sən adı? Fırıldaqçı. Yox, səhv edirsiniz. Mən qəzetçi Rıza bəyəm. Sən öbəyin də, fırıldaqçı. Ada, deyəsən bu mənim hər işimdən xəbərdardır ki. İstəyirsən hambal ol, istəyirsən bəy ol, fırıldaqçısan. Yox, bu mənim bütün işlərimdən xəbərdardır. Hayır, Rıza bəy. Mərhaba, Məşədi. Əşid, bu nə? Deyirlər qızın iki ədaqısı varmış. Sən Allah o mübarək gələn valəmdə Rüstəm Bey'i qədəşində bir amir edin. Hayır, Məşədi, hayır. Kusura bakma. Ben şunu yapamam, Məşədi yapamam. Çünkü o tür işler benim meslekime muayirdir. Bu iş kendinin hususi işindir. Cemaat ne dekli var ki? Gazetemde de not alayım. Ay başıma dedim bu hele. Baştan ayağa defa bağladım. Hayır, hayır Məşədi. Ben pazarma ve hiç vakit müğayir meslek iş yapamam. Yapamam. Yola sal git. Bu bir parça kağıdı yazmak ne büyük iş vakti. Şu başka meseledir. Şimdi anladım ki sen ne demek istiyorsun? Şunu anlatma. Yazarım. Ya. Yazarım. Pek iyi yazarım. Ya. Eve yaz ki hal okuyup olun zan edesin. Zan. Ne de onlar değil. İshar-ı müfret. Hele ondan edesin. İshar-ı müfret. İshar-ı müfret. Hede. Çitimden çalın. He? Hede çitimden çalın. Çitimden çalın. Çitimden nerede? Bir yol. Efe. Deməyin ki, hambalam, anlayıcam məsələni. Lotlar veçdi balam, yapışacaq uyduy tələni. Gəldi əvvəl zəkələk, veçdiyə üstdən bəl özü. Aldı 5000 manatı, sonra dəyişdiydi sözü. 2000 aldı qoçu, əsgər ötürdü o yana. Eşidim pin səsini, sonra tüpürdü daba. Düşdü fürsət adama, oxşamaz həsən qoluya. Verdi 500 manatı, bax bu qoçu, bax bu qoçu. Yüzə bir, şimdi nasıl, söylə əfəndim, deyəyək. Bu da bu ləhcə ilə deşdi badağı gəldi ki. Bu Həsən, bu Həsən işdə otaqoy deşdiyə meymun da dedi. Suda meyməklə tutub 50 manat aldı yerə. Birəc oğlu Məşədi dikdi gözün abbasıma. Ham yalpayladı bu, çalmadı bir şey tasıma. İstədim abbasımı, iliştirdi bir şapala. Üç dəfə yumbalanıb, getdim özümdən tabaya. Deyirəm ki, Məşədi, bəniyə belə. Deyir, hambal gəlir həytin başı, bir yol döyülə. Hədə, sazən dələr, bir keçid məməsi. Thank you.
sözü dedi. Sen pırıldakçı. Bazım, pırıldakçı ben de öyle. Serverdi. Oo. Beli, işini soydu, sonra da gelin otağına girdi. Ama ben, ben namuslu adamım. Oh, oh. Beli, hele bir abasıyla, beş maatla keseceğim. Ben seni sinemada gördüm. Alverçisen. Düz değilsen. Benim kızları sattın da yakin. Düz değilsen alverçiliyim oğlum ama kızı satmamışım. Alma satmışım. O da bir sene vakti olur ve Nuh Eyyamlı. Terebeli illerinde. İndi meyve tökülüp yollara hiç alan yoktu bir Mehmet'te. No, ben bir Mehmet'te. Bir de hanım kız bilirsiniz. Siz hariciden gelmişsiniz. Bizim dahili işlere karışmayın. Bildiğin? Özümüz bilerik. Ulan bize de besleniyor. Çağır profesörü. Başa çümedi profesör kimdi? Ara onu da bayar demedim kız baş kız baş. O profesör. He he ben bir öyle abi tesettür öyle özü de baştan bununla. Allah. Ne bileyim ben şimdi. Çağır çağır çağır. Kulağı bize mi besleniyor? Yani, o geçti ki. Hara geçti? Ben onu yerin deşiğinden olsa tavrım çıkartarak. Beni, eşidirem korkuz oldu. Beni, faşistler, hara geldi? Şehir icra komitesi. Faşistler, ne getireyim? Selimhan o nerzelerini. Faşistler, laf indi geldin. Sen Razmer'in neşanı? 58 var bize ne mesajı? 58? Bağışlayın siz benim başımı Razmer'i soruşmuşsun. Ha kişi başımı eğilirem, başın özün için kalsın. Ayarlarımı soruşuram. Ha, 44'tü bunlar bize ne mesajı? 44, biraz geçer. Keçi. Düz buyurursunuz. Ben de taz kuşu kimi ayarlarıma bakanda kar olurum. Biraz geçiş gibi. Yaşıma mesajı. Uzatma, çar. Çar. Ayakkabıları soyun de. Dede vay. Ben idarede ayaklarım kesildim. Kulaklısı konuşayım. Ne gezende onlar, sen gezende onlar. Gel mi sen ben ayaklarım kesildim. Dede vay. Siz diyenden sonra ben de çağırıyorum. Kulak bize ben mesaj. İsteyirsiniz kaçtımı da soyun. Yok kaçtım özü için kalsın. Ayakkabıları çar. Baş işte. O boyda kişi idarede ayaklarım kesildim. Mene ne olur? Buyurun kulağım bize ben mesleğiniz. Ha, ver. Ver. Ay moment. Aha. Moment. Bu ne lan? Ne akuratlı oğlan sesi lan? Oğul çok sizden çok... öğrendiği kulağım bize ben mesleğiniz. Oğul çok çok isteyeceğim senden. Çok sağ ol. Buyur. Çok sağ ol. O kişinin tecili ünvanını öyle. Baş üstüne. Köşmeyi lazım. Baş üstüne. Evin başıma uçsun. Kimin kulağım bize ben mesleğiniz? Selimhanoğlu! Selimhanoğlu! Böyle bir zivet olardı biz işte. Ben bu yakınlarda Sevren kızıları apardım. Hamısı çıktı tahta. Tahta yok, şalban. Sakta. Çay bir, çay bir. Olsun sakta. Benim dostumun... kızının olacak toyu. Çok mübarek, subayla abiden gelir. Mersi. Benim de kızımın olmalıydı toyu. Ama olmadı. Olmadı. Koşuldu, kaçtı. Kaçtı? Emigrasya. Oğlanla kaçtı. Oğlanı sevdi, kaçtı. Roma. Romantik, romantik. Şimdi romantik değil, romantik. Herhalde subayla abiden görürsün. Oh. İnşallah. İnşallah. Çay bir sen, çay bir. İnşallah. Mayıl işten beterdi ha. Eladı, güzeldi, antikadı. Şur Allah'a, şur Allah'a. O verdiği şu garip dazadarant var idi ya. Ha. Az kalmıştı beni de uydursun. Ne danışırsan? Başın hakkı. Öyle ki ben ki sağlamam. Çok. Tez uyandım. O yazık semeniyle Seyfi. Hele de orada meyit olup yatıblar. Geldim bakayım görüm. Ebe demiştin dört olacak. Dört olacak. Ne oldu he?
Bak. Yanında da kan yakı. Doyunca bak. Dede. Zehrimar dede. Çor dede. Ay kız çiçek. Sen burada ne gezirsen heyasın kızı heyasın. Hay. Kızım be. Mahallin dağına mindirip göndermem sen bura. Sonra diyorsan ki burada ne gezirsen. Demeli biz seni kasıtmışız. He. Benim ellerim kurusun, ellerim, ellerim. Elə demə dede, elə demə. Senin ellerime de kurban olma. Yaşı çeşene gel. Yürü yürü. Dede bir demek için çay demeyin. Dedim çeş. Kirim. Hiyasın kızı, hiyasın. De var ya, ere gelmişim de. Dedim kirim, hiyasın. Yürü yürü yürü. Yaşı zırzama. Maygülü. Maygülü nedir mayul? İstersen mayul ol, istersen bayul ol. Buyur. İstersen zavrat ol. Ne var mı sana? Hıy. Bu ne işti görmüşsen? Eşi, meştubat demişken bu gelini getirende bakmazlar ki ya kimdi bu? Mal senin idi, zahmet çekip özün bakıyordun. Heri. Heri. Birden Edyan'ın altında Seyfi kişi oluyordu, onda nece? Mütlek dazadarantı vızgırdıcaydım onun barından. Haa? Haa! Atabalar sözü bir yere koyup, mert toru salsın, kızı mert sırmısan. Haa, ağıllı daşa! Kızını sene sırıyanın atasına lanet. Heri? Heri! Anda götür, affar! Haa! Sen diyorsan ben koşulup kaçan kızı geri avratı kabul edeyim, ha? Haa, bilmirsen ben milsene de, ha? Bilirəm, görürəm. Bilmirsən mən kişiyə. Görürəm də yaxşı. Bəlkə bilmirsən mənim qeyrətim var. Görürük də yaxşı da indi. Ana, ay Maygülü. Maygülü nədir Mayul? Adəni hər nəsi bil. O. Mən sənə görə öz dostlarımı orada meyid edib sərmişəm. Bu da yaxşılığın əvəzi. Hıy! Hıy! Dədə, ay dedi, sənə qurban olaram. Gək heç bir yana. İstəmə, ürəyin zadını tutub eləyər, ondan yüzü qurban olsun sənə. O, o, o. Brava, hey, Mayul. Belə gəlmişəm, belə evimdir, belə eşiğimdir, bəs salam. Belə evidir, eşiğidir, bəs salam. Hə. Xoşbəxt ol mənim balam. Dedin ki, sən öz evli. Əlbəttə öz evli. Mən yaşlı subay ola. Sizin olar yaşınız 50, düzdür? Təxminən yaxınlaşır. Cavan oğlanam, nə olub şeylə? Cavan oğlansan, 50 yaşında. Neyə gülürsən? 50 yaşında cavan. Bir də 50 yaşında cavan mən də öyləm. Orduxan bəyinə Muradxan bəydir. Mən quluyam. Qulu. Qulu. İndi istəyirsən qulu deyə, qulu deyə, istəyirsən naqqulu deyə. Bunun heç fərqi yoxdur. Qulu. Qulu, qulu, ay qulu, başına bir daş qulu. Neyniyirsən, adə balam, sən bu qədərəm qulu. Eşittim. Hamısını eşittim. Hamsını eşittin, hamsını xanıma xəbər verəcək. Verəcək! Orduxan bə, camışın qarnından çıxar. Sən heylə bilirsən ki, bu qulu sənin aşığındır ki, bu neçə ili sənin söhüşünə dözüb davam gətirir. Xeyr, bunun səbəbi var. Bəli, səbəbi. Səbəbi də odur ki, o qadasını aldığım günlər, bu neçə ili dədəmə od vurur, deyil o. Haa! Bax, bax, verdiyim bu 12 manatı qəfi yığmışam ki, o qadasını aldığım üçün toy eləyib, mən də adam ol. Bəli, adamlar arasında çıxım, dara. İtir burda cəhəndəmə. Ayyum! Nəvən doğru, nəvən. Bəh, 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 bəh. Bu dünya beş gündür, beşi də qara Orduxan. Bu dünya beş gündür, beşi də qara Orduxan. Qulu, eşitmişsən, səhərdən mən xanım qulu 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 deyib səhər çağırır. Bu yazı gid elə bir dəli olub. Kör, hanədə? Bu istəyəni qadan alım, ha? Yaxsı. Bu istəyəni gözlərini yiyim, ha? Bu istəyəni... Ağrın alım, ha? Utanma be. Ay mənim eşqim. Ay mənim ürəyimin bəzəyi gülməz. Bak, heç sən mən heç bak, bir damcı da istəmirsən. Buyur.
Ah, bu tamsınlar ya. Öl, bu tamsınlar. Ah, denemez. Ölüler ne senden öter. Bak, bak bu da kur. He. Hadi hanımın boğazı göğnedir. Seherden gelyan gelyan. Aha, aha bunu bir sus. Ah, o hanımın boğazına da böyle geldiği anında da kurban olur. Ne ona söz demiyor. De görüm sensin nalım, ne ya? Sensin nalım ki benden razı kalasın. Bak bu da kur. Eksiz sevdim, pulu veririm. Kulu kulu ay kulu, başıma bir taş kulu. Kulu kulu ay kulu, başıma bir taş kulu. Sen kurban olay, kulunun da olay. Sen kurban olay, kulunun da olay. Sen ben öter yar, kızmışam olay. Sen ben öter gül, kızmışam olay. Kulu kulu ay kulu, sahne bana bir lahçı. Aa, dalaşa. Kulu kulu ay kulu, sahne bana bir lahçı. Dalaşa. Yaxşı, anam bacım, mənə bağışla, mən getməliyəm, tələsirəm. Oo. Hə, uşaq da üç gündə evə gəlmir. Arvad deyilə səhərdə aşılmazdır, səhər kimi başlayır məni silistə. Bəs deyirdin, Məkcavan, bəs nə oldu? İndi oldu, arvad, uşaq. Dedim də fırıldaqçısən, düz dedim, ver mənim qızılları. Ay qız, ay qız, ay qız, mən səhərdən nə sənin üçün burada qızıl kimi söz xırdalıyam. Sən yenə yapışmısan bu qızıllardan. Vah. Hələ qızıl heç bilirsən neçəyədir? Neçəyə? Su qiymətinə. Su? Bəli, heç alam da yoxdur. İndi qızıl alam var, istəyir laf saxta olsun, taxta olsun, farşiv olsun. Ölüm deyir ki, əsas məsələ, bilirsən nədir? Əsas məsələ odur ki, evlad taxta çıxmasın. Evlad? Evlad ki taxta çıxdı ya. Vay o valideynlərin halına. Salam, mamulya! Salam olaram, sən! Bayramın mübarək olsun. Qardasın, qardasın! Ala, nə mamulya, ala, nə mamulya? Yaxşı istəyir. Qardasın üç gündə, hə? Hay Allah. Ala, bu qız kimdir? Tanış oldun, nişanlındır. Nişanlındır? Üç gündür buna görə etmişdir. Ha? Görürsən. Hal tətik. Görürsən. Halsının dediyi xoş xəbər budur. Ay, sağ ol. Ayma, bir Zaksdan gəlir ki. Hardan? Zaksdan. Dedim ki, bu ilin işini gələn də qoymayaq da. Zaksda! Öldürəcəksən almaz. Yaxşı! Yaxşı, bəs bu qız bilir ki, ha, sən bu vaxtacan bu evə bir manat pul da gətirməmişsən. Onu əlbəttə ki, bilir. Bilir. Bilir, bilir ki, sən həftələrlə evdən yoxa çıxırsan. Onu da bilir. Bilir. Bəs bilir ki, ha, sən indiyə qədər neçə dəfə evlənmişsən. Mama, bax, canım üçün. Nə lazımdır, hamısını demişəm özümə. Ada, kes ada, demişəm. Bilir, onu bilir, bunu bilir. Bəs onda bu sənin neyibə gəlir? Xayiş edirəm, bizim yenicə qırılmış müstəqil ailənin bah. Daxili işlərinə qarışmayasın. Biz razı ola bilməyik ki, bizim xaricdən tezə qırılmış müstəqil ailənin işlərinə qarışsınlar. Budur be, aaa! Helsinki aksında bəli. Nəzərdə tutulmuş insan hüququna ziddir. Dərək Allah! Dedək Allah belə gəlir. Nə deyirəm? Gəlin deyir, diplomatdır, diplomat. Mənim gəlinlərim, bax, həkim də olub, müəllim də olub, amma diplomat olmayıb. Allah xeyrə calasın. Bu diplomat gəlinlə çətin yola gedəsən, Alvar. Ah, vay! Bu sən gördüklərindən deyir, ha. Bu başqa aləmdir. Sən narahat olma. Yaxşı, biz harada yaşayacaqsınız, ay bala? Mamulya, necə yəni harada, burada. Bəs biz? Bələk Allah. Biz bundan sonra Pirsonla Grant olurmuşsunuz. Nədir, hə? Deli, deli. Bir dangrat olurum. Oy. Diplomat dilindəndirsək, biz bu evdə arzu olunmaz şərtdir. Oy. Bəli, 24 saatin ərzində bu evi tərk eləməliyik. O nə deməkdir? Deyir də, necə nə deməkdir? Gəlinimiz diplomatdır. Bu gündən sonra bizimlə briefinglər, press konferensiyalar, diplomatik
Görüşler kesilecek. Gözün aydın olsun arma. Yani o kişi bez falçı demişti ki hoş haber eşidecek. Bak bundan da hoş haber. Yaxşı xanım kız, mənə bağışlayın, mən tələsirəm. Çayın pulu özüm verəcəyəm. Dedim o quşlar var orada, quşlara da yem verim. Ooo, sən quşbaz. Ha? Nə gözəl, quşbaz. Quşbaz mən? Ha. Heç mən quşbaz oxşayır ha. Ha, məndən quşbaz ola. Quşbaz nədir? Bir iki dənə görəsim var idi, peri küçüblər sənin kimi. Gəlib qonublar bizim evin çardağına. Heyvandılar da, bunlara baxıram, yazıqdılar. Onların da iqtisadi problemləri var. Gördün, sən quşbaz, mən düz tapdım. Sən hər şey bilir. Ala, ala, mən gör quşbazlıqdan nə vaxt əl çeymişəm. Bu hələ də bunun yadında qalıb. Bağışlayın, xanım qız, sizin neçə yaşınız olar? Qadının yaşını soruşmaq. Böyük mədəniyyət... Mədəniyyətsiz. Siz olmaq. Onu bilirəm, onu bilirəm. Amma məsələ burasındadır ki, sən elə fındıq fırışka giyinmişsən ki. Mən? Bəli, sən. Laf alabəzir quşları oxşayırsan, dalğalara. Amma Nuh əyyamından xəbər verirsən. Sən quşbaz, sən quşbaz, mən düz tapdım. Yaxşı, yaxşı, əl qatma özbə. Əşi, laf olsun quşbaz, sonra... Əbreşi attım havaya, uçup teç atsın mayaya. Əbreşi attım havaya, uçup teç atsın mayaya. Özüm döndüm müqəvvaya, ay boynu güllü, ay boynu güllü. Kəməri göy, sənin tək tuş olmaz. Quşbazı da heç kim mənə, bilin tay tuş olmaz. Yarın damımda durur quş xanım, aləm bilir ki, necə oğlanam. Sağ ol gəl, var ol gəl, sən mənə meyvan ol gəl, sağ ol gəl. Gel, var ol gel, sen mene mehman ol gel. Sağ ol gel, var ol gel, sen mene mehman ol gel. Sağ ol gel, var ol gel, sen mene mehman ol gel. Kimdi kalksın yukarı? Ala kim dedim kalk yukarı da? Salam, akşamınız xeyir olsun. Akşamın xeyir Əminəvəsi. Xeyir ola, mənə görə bir qulluq. Bilirsiniz, mən bir məsələdən ötürü... Var, bildin. Əbneş, Paşnovi, Çil, Qoynu Güllü, Ərkey, Mayı, hansını istəyirsən? Gəl dalınca. Ay, yox, bilirsiniz, mən... Gəl dalınca. Bir dəqiqə, bir dəqiqə. Bildim. Mənə tamam var. Bildim, o da var. Əla papuqaylarım var qiyamət. Tansın istəyirsən. Biri var laf müsibət, səhərdən axşamaca şeydir öz üçün. Deyirəm yəqin, hansı şairinsə evində olub, Mənə bir dəqiqə. Bura bax, istəyirsən şairi satım sənə. Yox, mənə... Baha demirəm sənə zaman... Mənə quş, şair zəd lazım deyil. Başqa şey lazımdır. Mən artistəm. Necə? Artist. Mənə oynayacağım rolun prototipi lazımdır. Prototip. Boş düşmədim. Prototip. Mən artist. Mənası nə deyir prototip? Bir dəqiqə də. Mən artistəm, aktyor. Mənə bir rol veriblər. Heç teatrda olmuşsunuz. Ay sağ ol. Mənə rol veriblər. İndi mən o oynayacağım rolun prototipini aktarıram. O da ki, quşbazdır. Sizin məhlədə mənə bir iman adında bir nəfərin adını verdilər. Nə, nə iman ara, iman kimdir ara? Əsil quşbaz, əsil sənətkar yarıb sənin qabağında sən imandan danışsan ara. Gəl, tanış olaq. Məhəllədəki bütün pişiklərin qənimi, balami. Çox şadır, çox yaxşı. O ki, qaldı imana, o imanı bu məhəllədə quşbaz eləyən mən olmuşam. 5-6 quşbazın arasında ona hörmətə mindirəm. Mən olmuşam. Elə bir sən biləcək, ay, bildi ya. Kişi! Qulaq əsəyir, mənim... Görürsən, Əminəvəsi, bu şanamın qabağındakı portretimi. Bu, mən öz ilhamımın məhsuludur. Biz elə hamımız elə nəsilləmə, elə sənətkarıq mən ölüm. Bu quşxananı görürsən, bunu qərdəşim elə
Ağamitçim. Ala, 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 yat aşağı, yat aşağı. Kan var. Ne kan? Özde kırmızı çekirdim, ben ölüm. Gel, tamam. Eşe, ay Eşe. Gel, sayın pulunu apar. Ne? Bu ne başı? Dilem gel, çayın pul da var. Bu değil, su kesildi. Su kes... Ha? Su kesildi. Su kesildi. Oğlu böyle şey. Gelin. Gelinler, kadası. Sen gelme, sen öcü gelinler. Dur gel, dallana, dallana. Mamuri dallana, dallana. Sen gelme, ben öcü. He, oldu. Ben de, ben de. Sağ ol. Oldu. Gözde geleceğim kurbanım oğlum, gözde geleceğim kurbanım oğlum. Resmenlice geleceğim kurbanım oğlum, resmenlice geleceğim kurbanım oğlum. Resmenlice geleceğim kurbanım oğlum. Geçildi. Geçildi. Uy boy, güzel. Kızılı ver. İndi mentel esir. İşe düşmedi. Eşi, bu da ozak kulu kimi. Katırın aksağından danışır. Ay kız, prestijciler yanbayan düzülüp. Şimdi kızıl elden alırlar, almırlar ki. Ged ne kadar istiyorsan prestijden kızıl da al, saat, taş al, ne istiyorsan öz düşündü. Sen kızılı prestijden yok, menden aldı. Aldattı, aldı. Mene, kopustanda, toy tuttu. Kızıl, sonra toy. Diyan görüm, et diyan görüm. Bir de kızıl, sonra toy. Heh. Heee. Kızıl toy. Heee, kızıl toy. İndi sen düstertti. Bitti. Haziran bitti, terpem. Terpenme, çık çırık çekile. Çırık çektim. Bitti, bitti, terpenme. Bak, komye, komye. Sen bu fuflo, zumru, verirsen bana, ben bu nastayaşi, antik var, veririm sana. Sen bana, ben de sana. Neze no, no? Az değişey de. Değişik. He. Kes kese değişey. Başa düşmür bu ki. Ağaz diyorum sen onu, o zumrut fuflonu. Mene, ben de antik var sene. Aa, şanje. Ha, şanje değişmeydi sizde. Oui, oui, oui. Oui, oui. Onda birinci ben şanje. Oui. Ala. Göre sen neçeye gider bu? Hı? Monsieur. Can misye? Siz aldığı kordu? Gördüm. Hayana gitti o. O yana gitti o. Uça olsa gitti o. Çinmeye gitti o, çim çim. Kes kese, çim çim. Gene değil kös kös. Ağız kös nina da. Biz büyük. Gran, gran. Hara bak, hara bakırsan. No kokompa? No, no. Bunu nece baş salam ben? Bak, mis, misule, duş, duş. İsti su gelir, duş. Kise maçalka sabun. Şir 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 şir. Çim çim, çim çim. Ha sen delisin. Şir şir benim oynamaktır şir şir. Nokom hoppa. Hadi dinle nokom kokomba da. Doğrudan ha bunlarda kise olmur ahi. Ben bunu nece başa salayım? Ben seni çekirem, bu şekli aparacağım Paris'a. Oui? Oui. Aha çek, bilmiyor olmaz. Belki doğrudan Goğun Məğribi oradadır. Çek. Bu, o burası. Rol, səhnə. Bu da rol, bu da obraz. Necədir? Hey, Beyla xanım. Afərin, afərin sənə. Bələkallah, göz necə dəyişmişsən, sənə tanımadım. Qızıl saxta, mən yox, mən ciddi. No saxta, əlbəttə no saxta. No, no, no. Sən əsl qızıl.
kızım. Oo. Ama Leyla Hanım, sen benim yorgunluğumdan istifadə elədin ha. Səhnədə olsaydın, o dəqiqə tanıyardım səni. Ramiz, sən çox gözəl aktyorsan. Yorğun olanda da, əsəbiləşib özündən çıxanda da, mən səni çox sevirəm. Biz də səni sevirik. Sağ ol. Qəribədir. İki sənət dostu bir-birinə xoş söz demək üçün bulvarı seçib. Teatrda heç kəs bir-birinə xoş söz demir. Görünür, teatrın havasındandır. Həm də bulvarın havasından. Ola bilər. Ola bilər.